Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Xızı Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi Xızı rayonunda fermerləri suvarma suyu ilə təmin etmək üçün meliorativ tədbirlərini davam etdirir. Bunun üçün idarənin balansında 570 kilometr kanal mövcuddur. Bu kanallardan 101 kilometri açıq tipli kanallar, 236 kilometri qapalı şəbəkə, 232 kilometri isə kollektor drenaj şəbəkəsidir. Balansda 12 ədəd valey tipli yağış yağdırıcı mövcuddur ki, bu da 170 hektar əkin sahəsinə xidmət edir. Bundan başqa idarənin balansında 3 ədəd nasos stansiya vardır ki, ümumi olaraq 1930 hektar əkin sahəsinə xidmət edir. Hazırda idarənin texnikaları vasitəsilə rayonun müxtəlif ərazilərində suvarma kanalları lildən təmizlənir. Kollektor drenaj şəbəkəsində aparılan təmizləmə işləri nəticəsində isə şoranlaşmanın qarşısı alınır. Torpaqların münbitliyi artır. Hal-hazırda olduğumuz nasoslanan Girəzi nasos stansiyası, Girəzi nasos stansiyası 650 hektar əraziyə xidmət edir. 2024-cü il, 2025-ci il istismar tədbirlər planında nəzərdə tutulduğu kimi payız və yaz suvarmasının daha mütəşəkkil və əlverişli keçirilməsi üçün kanallarda əl ilə və mexanizmlə lildən təmizləmə, qeyd edək ki, 65 min kub mexanizmlə lildən təmizləmə, 31 min kub əli ilə lildən təmizləmə, 10,5 min kvadrat metr kol-kosdan təmizləmə işləri aparılmışdır. Xızı Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi suvarma ilə bərabər əhalinin dayanıqlı və fasiləsiz içməli su ilə təminatını həyata keçirir ki, bu istiqamətdə də xeyli işlər görülür. İdarənin xidmət ərazisində 1 şəhər, 3 qəsəbə, 9 kənddə 7921 əhali sayı mövcuddur. Xidmət ərazidə 33,3 kilometr kanalizasiya şəbəkəsi vardır ki, bundan 2,4 kilometr təzyiqli kanalizasiya xəttidir. İl ərzində kanalizasiya xətlərində 18 ədəd kanalizasiya xəttinin tutulması, 1 ədəd yol sürüşməsi nəticəsində kanalizasiya xəttində qəza baş verib. Kanalizasiya qəzasının bərpa edilməsi üçün diametri 300 mm olan 48 metr borudan istifadə edilib. İl ərzində 14 ədəd ambar tərtib edilmiş plan qrafika əsasən yuyulub dezinfeksiya edilərək əhalinin istifadəsinə verilmişdir. Xidməti ərazidə daimi fəaliyyət göstərən 15 ədəd su nasosxanasından 3-ündə əhalini fasiləsiz su ilə təmin etmək üçün 3 ədəd ehtiyat su nasosu quraşdırılmışdır. İlin sonuna dək 13 ədəd su nasosxanasında ehtiyat su nasoslarının quraşdırılması nəzərdə tutulmuşdur. İl ərzində məhəllə daxili su şəbəkəsində 210 ədəd qəza baş vermişdir. Baş vermiş qəzalar tərəfimizdən dərhal aradan qaldırılmışdır. Qeyd edək ki, Xızı Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi 13 min hektara yaxın torpaq sahəsinə xidmət edir.